Hoş gördük, hörmətli media izləyicilərimiz. Mediaforum təqdim edir. Efirdə Gülbəniz Əliyevadır. Bildiyimiz kimi, Respublikamızda deputat seçkilərinə çox böyük hazırlıqlar gedir. Və seçicilər öz sakinlərinə görüşürlər. Onlara görüşəcəyi işlər barədə öz vədlərini verirlər. Bugünkü gün bu seçicilərlə bağlı bizim də Yasamal rayon sakini deputatlığa namizəd vermiş Mehdiyev Nişad Əhmədoğlu da Yasamal rayonunda öz seçicilərlə görüşdü. Görüş çox yüksək səviyyədə keçindi və namizəd öz seçicilərlə görüşüb, onlarla qarşılıqlı söhbətini edib və çox möhtəşəm bir görüşün şahidi olduq. İndi isə gəlin sujetə baxaq. Azərbaycan Respublikasından keçirilən Milli Məclisin deputatlığa namizəd Mehdiyev Nişad Əhmədoğlunun görüşü keçirilir. Bu məqsədlə hamımızı bu tədbirə qatılmışıq. Tədbirin açılışını Azərbaycan Respublikasının imni ilə açıq elan edirəm. Qohumlar, Yasamal rayonunun əməkdaşları, seçiciləri. Mən çox qürur hissi ilə bugün Nicat Mehdiyev haqqında danışmaq istəyirəm. Nicat öz platforması ilə sizi tanış etdi. Nicat ilk uşaqlıq Ziyalı ailəsində adam olmuş, mənim ailəsində, rəhmətli atası xanım müəllimə anası. Doğrudan da nənələri, babaları, müəllim ailəsində yaşamış,
Bütün o əzablı günlərin şahidi olmuşdur müəllim. Ailəsi hamımıza məlumdur ki, çox təvazökar yaşamış bir ailədir. Müəllim ailəsi həmişə biliyə qiymət vermiş. Həmişə qaçqınlara, köçkünlərə, həyatda əzab çəkmiş insanlara yardımcı olmuşdur. Hamımızın müəllimi bizə ilk qələmi tutmaq öyrətmişdir. Müəllim həyatda böyük bir qüvvədir. Və Nişad həmin ailədə tərbiyə almış, böyümüş və mən də elə bilim ki, onun ikinci anası kimi mənim qonşum olmuşlar. Elə bilim ki, mən onu anadan olandan bugünə qədər həyatını izləmiş, onun həyatda nə qədər əzab çəkdiyini də gözümdə görmüşəm. Nişan çox təvazökar, qabiliyyətli vətənpərvər. Heç də təsadüfü deyildir ki, Hüseyin adına Azərbaycan Dövlət Pedagoji Universitetinin tarix kapı təhsilini bitirmiş, sonra hərbidə çalışmış, sonra arkeologiya ilə tamamlanmış, daha doğrusu çox o vətənimizin etnografiyasını gözəl öyrənməyə çalışmış, akademiyada onun əsərləri çapdan çıxmış, məqalələri çapdan çıxmış. İnşaat, mən deyərəm ki, seçiciliyə çoxdan layiqdir. İndi bax, mənim onun 53 yaşı var, ancaq mən istərdim ki, elə İnşaat 5 ildən ondan öncə deputat seçiliydi və təkrar seçiliydi. Mən seçicilərimizə nə istərdim, nə arzu edərdim. Mən özüm o həmin günü, deməli, bir ilə səhər tezlər orada olacaq və seçicilərdən xahiş edərdim ki, Nişada səs verin. Bilin ki, kimə səs verirsiniz. Onun platforması ilə tanış oldunuz və ürək dolusu ilə, vətənpərvər hissi ilə, hətta kiçik yaşlarında verəncək o soldatların şəkillərini, mülaqlarını böyük boyu öyrənərdi və onun şəkillərinə baxardı. Doğrudan da vətəni sevməyən insan deyil, doğru deyilsin, əzmişim var. Vətəni sevir və vətən uğrunda o istəyir qalan ömründə vətəninin xoşbaxtlığı nə? Vətənində yaşayan əhalini, Yasamal rayonunun əhalisinin xoşbaxtlığına sərf etsin. Hamısı seçkilərə, seçkilərə dəvət edirəm. Sağ olun. Söz verilir seçicimiz ikinci Alatava sakini Azərbaycan Dövlət Pedagoji Universitetinin Xarici Dillər Kafedrasının baş müəllimi Lütfilə xanım Mehdiyevaya. Mən seçicilər adından danışmaq istəyirəm. İkinci Alatava sakinləri adından danışmaq istəyirəm. Və istərdim ki, indiyənə kimi görmədiyiniz deputat qulluğundan, deputatların üzümü görməmişdik demək olar ki, onlar bizim üçün heç bir etmirlər. Ancaq indi Nişad müəllim, sizdən çox xahiş edərdim ki, təkcə Yasamalın ərazisi deyil, eyni zamanda ikinci Alatava tərəfədə üst tutasınız, oranın planverləri ilə məşğul olasınız və inşallah bizim ikinci Alatava sakinləri sizə yəqin ki, səhv verəcəklər və sizin bu işinizdə sizə sakinlər adından müvəqqətlər arzu edirəm. Sizə böyük-böyük şanslar arzu edirəm. Söz verilir seçicimiz Azərbaycanın şair və dramaturgu Məmməd Tahirə. Mən sizin hamınızı salamlayıram. Biz çox gözəl bir yerdə yerləşmişik. Mən bura gələndə gördüm ki, təbiət çox gözəldir, günəş çıxdı. Avrupa bir tribunla olaraq, Avrupa bir tribunla ağlayırdı. Gözəl bir gündür. Həm gözəl bir gündə, gözəl bir günə ilişmişdir. Çox bir deyəmin, en seslərin göz üçünlə ilişmişdir. Mən Nişad Fəhmi qapıdan tanıyıram.
onu bir insan kimi, bir məlum kimi, bir pedagog kimi, bir qanun keçdi kimi tanıyan. Nicad Mehdiyev doğulduğu gündən bu xalqın tarihini düşünən, bu xalqı sevən, bu xalqın qurulduğumaq bir istəyən bir insandır. Mən Nicad Mağlumda həm də bir dərədə işləyirəm, yerdə işləyirik və demək olar ki, biz hər gün görüşürük. Odur ki, mən Nicad Mehdiyev, Nicad Mağlumun bütün daxil aləmindən, kişi dərsindən, fikrindən, ağırlığından, əmalından, zəkarsından, hamısından bərabərəm. Bilirəm ki, Nicad Mehdiyev Sərab Hüseyrə namizədliyi təzirməyib. O müstəqil namizəd kimi bu seçicilərə qatılır və şübhə eləmirəm ki, yaşamaq seçiciləri doğrudan da ədalətli, gözəl, onun tarihini düşünən, onu düşünən, onun problemlərinə yaxınan tanış olan, məşğul olan, biləcək bir güzəl maruz bir insana səs verəcəklər. Uşaq Mühdif bunu öz hərəkətləri ilə, öz amalı ilə təsdiq edirdir. Uşaq Mühdif həm məlum kimi, bu xalqın da çalışır, həm də bir qanun keçisi kimi, qanunu qılıb edən bir insan kimi bu gün də çalışır, nə də çalışır, sabah da çalışırlar. O həm də birisi qanun hərəkətdə vəzifəliyi baş verir doğrudur. Mən şahid olacaq ki, qədər insanlar gəlib, Uşaq Mühdif bir qaçı kimi, müstəqil qaçı kimi onların qaliyyəli məhkəmədə həll edirdi. Onların dərdinə, səriyyə, problemlərə məhkəmədə çıxır edir, məhkəmədə onları müdafiə edirdi. Belə bir insan, belə bir şəxs. Mən onun dediyəm ki, Milli Məclisdə də bu xalqın tarihinə məşğul olacaq. Gözəl qanunların qəbulunda, bu xalqın xeyri olan qanunların qəbulunda yaxından işarə çəkiləcəkdir. Mən Uşaq Məlumə can sağlığa arzulayıram. Uşaq Məlumə haqqınızı danışmaq olar. Mən düşünürəm ki, növəbrin birində bütün yaşama seçicilləri məntəqəyə gələcək, Uşaq Məlumə səhv edəcək. Əlbəttə, o gün o seçicilərin sırasında da əqidəli, zəkşalı, qalını sevən insanlar var. Amma mən düşünürəm ki, Uşaq Məlumə həm məlum kimi, həm də bir qanun bilən bir insan kimi bu xalqın keçikdir, daha yaxşı problemlər, bu xalqın problemlər daha yaxşı bilir, bunların içərisindədir və onların bütün söz növbətini yuxarı İstansiyalar deməyə, onun gücü də var, qüvvəsi də var və inanmaq üçün Uşaq Məhdiyev bütün bunların halində öz gücünü, qüvvəsini açıqan verilir. Mən Uşaq Məhdiyevə cansağlığa arzulayıram və inanıram ki, o növbəri bir nəsə və bir deputat kimi sizi görüşünüzə, bizi görüşünüzə gələcəkdir. Sənə də uğurlar Uşaq Məhdiyev, cansağlığı öpürüm sənin. Metodist müəllimi, beynəlxalq təhsil müsabiqəsinin və iki dəfə prezident sərəncama əsasında keçirilən elit müəllimi müsabiqəsinin bölümü və təlimçi müəllimi Pərəhə xanım Əliyevaya. İlk öncə bura yığışanların hər birini salamlayıram. Düşünürəm ki, bu günləri bizim bura yığışmağımız əbəs deyil. Yəni, həqiqətən də biz xalqı düşünən birisini seçməli oluruq. İnşallah. Mən Nişat müəllimi 20 saylı məktəbdən tanıyıram. Yəni, o həm də bayaq qeyd edildiyi kimi müəllimlik fəaliyyəti ilə də məşğul olub. Və tanıdığım müddətdə onun ədalətli və yaradıcı bir müəllim kimi tanıyıram. Və məndən əvvəl demək istədiklərimi bir çox sözlər artıq deyildiyinə görə təkrarlamaq istəməzdim. Sadəcə olaraq ümid edirəm ki, onun bu ədalətlilik prinsipi gələcəkdə də davam edəcək və demokratiyanın əsas prinsiplərindən olan hesabat vermə və şəffaflıq prinsipini inşallah onun gələcək işlərində görəcəyik və bir daha biz bura artıq təkcə tanıtım kampaniyasına deyil, onun gördüyü işlərin hesabatını dinləməyə yığılacaq inşallah. Seçicimiz Əli Məmmədova. Mən bütün yasamalı zamanını salamlayıram. Mən özüm də, uşaqlarım da yasamalıdır. Özümüzü yasamalı yaşda sakini hiss edirik. Bu günləri seçim günüdür. Yəni, bir-birə vaxtı seçkilər olub, görmüşsünüz, həmişə yatmışıq. Kimi istəyiblər seçimlər, kimi istəyiblər seçmiblər. Amma bugün biz əgər istəyiriksə, Nişat müəllim seçilsin,
pafos sözlərlə yox, öz işimizlə, əməlimizlə bunu yerinə yetirməliyik. Bunun üçün də nə etmək lazımdır? Mən sizə deyim, bugün matəm günüdür, ona da bir haşiyə çıxım. Bu birinci Uhud birinci Bədir döyüşündə gəlib Peyğəmbərə deyirlər ki, biz 300 nəfərik, onlara 3000 nəfərik, biz onlara neyə bilərik? O deyir, əgər sizin 300-dən 10 nəfər mətanətli adam olarsa, 1000 adama qalib gələr. İndi bizlərin də içində 10 dənə mətanətli adam olarsa, yaxşı təbliğat apararsa, yaxşı insanların arxasıyla seçkiyə apara bilərsə, və Nişat müəllim o seçilə bilər. Elə boş deməklə ki, Nişat müəllimi biz defnat vermək istəyirik. Elə biz Nişat müəllimi defnat verə bilməyəcəyik. Bunun üçün öz əməlimizlə, öz faallığımızla bunu yerinə yetirməliyik. Mən Nişat müəllimin platformasını oxudum, tərcümə halını oxudum. Deməli, bu insan, mən özüm də Qarabağ müharibəsi veteranı yox, Qarabağ müharibəsi əhliyəm. Mən üç uşağı bir arvadı qoydum, gördüm vətənə lazımdır, getdim. Deməli, bu insan əyərləri əyninə forma giyib, lazım olanda, vətənə ehtiyac olanda formanı giyib, Qarabağ müharibəsində gedibsə, hələ bu bəsdir, oradan gedib kiməsə daş atmaq da lazımdır. Hələ gedib orada olmaq, o qıradın səsini eşitmək, o kazarmada yatmaq, o səngərdə olmaq, böyük haqqı sabıdır. Nişat müəllim də deməli, əgər vətən çağırıbsa, vətənin də gedib borcu, vətənin də borcunu edib. Bu insana bizim hamımızın köməyimiz ondan ibarət ola bilər ki, gəlir belə ağımla, dərraki ilə. Hamımız o zəncirvari reaksiya ilə öz tanışlarımıza, bax bu insan orada yazır ki, mən sizin biricəm. Həqiqətən də bizim içimizdən çıxmış adamdır, onu söyləni məktəbi qutarıb, yasamalda böyüyüb, yasamalda yaşayıb. Bizim içimizdən çıxan biridir. Biz fəallığımızı artırmalıyıq. Bax, bu insana səs verməliyik, ondan sonra gələk bir şey ona verəsən ki, ondan bir şey tələb edəsən. Biz elə indidən tələblər edirik. Hətta mən oxumuşam, Carter prezident seçiləndə küçələr gedirmiş. İnsanları tutturmuş ki, mən sizin prezidentiniz olacağım, mən sizə kömək edəcəyəm. Bax, eləcəklə onun çox böyük kömək olub, prezident seçilib o. Mən şəhərdim, sizə uğurlar arzulayıram, bizim seçicilərə də faallıq arzulayıram. Mən artıq da sizə xaric edirəm, faal olun və onda şəhərdim, biz tefrat görə bilməliyik, yoxsa başqa cədə mümkün deyil, faal olun. Söz verilir seçicimiz İlham Hacıyeva. Əziz seçicilər, mən sınavınızı salamlayıram. Bugün buraya yığışmaqda məqsədimiz 15 sahib birinci dairədən öz namizədliyini ilərir sizdən Nicat Mehdiyevi dəstəkləməkdir. Mən bu işdə sizin hamınızı ilərliyə fəal olmağa və namizədimizin seçilməsində fəal işlək edəməyə çağırdım. Və mən inanıram ki, biz namizədimizi dəstəkləsək, bizim parlamentdə ləyaqətli səsimiz, bizim ləyaqətli arxamız və sözümüzü deyən bir deputatımız olacaq. Bu yolda hamımıza və namizədimizə müvəffəqiyyətlər və Allahdan arzu eləyək ki, bu mübarizədə biz qalib olaq. Və deputatımızın, namizədimizin devrizini bir daha sizə hatırlatmaq istəyirəm. Sifarişə yoxdur, əqidənə hə. Söz verilir seçicimiz Zəhrə xanım Qurbanovaya. Sizin icazənizlə mən Rusiyyəli seçicilərə müraciət eləmək istəyirəm.
уважаемые избиратели, как вы слышали, ни шаг не отсекается в семье и педагогов. На протяжении 50 лет эта квартира, ихняя квартира была открыта, их дверь любому школьному студенту. Я думаю, что люди, обращающиеся к ним за советом, тоже дверь будет открыта и в любой момент смогут в лице Нишата Нефтева найти поддержку.